Beynəlxalq Qızıl Xaç Komitəsinin Qarabağın erməni sakinlərini Laçın sərhəd buraxılış məntəqəsindən keçməklə Ermənistana aparmasının görüntüləri yayılıb. Erməni sakinlər məntəqədə sənədləri yoxlanıldıqdan sonra heç bir maneə olmadan Ermənistana gediblər. Xatırladaq ki, Ermənistan tərəfi dəfələrlə Laçın-Xankəndi yolunun bağlanması və Qarabağda yaşayan ermənilərə qarşı güya humanitar böhranın yaranması barədə saxta iddialar irəli sürüb. Buna baxmayaraq, ərazidə baş verənlər onu göstərir ki, bəzi dairələrin iddia etdiyi kimi yol bağlı deyil. Sadəcə, Ermənistanın son təxribatı ilə bağlı istintaq tədbirləri həyata keçirilir.